Vaxtınız xeyir, Realın Avropa Bürosu xəbər verir. Almanya'da qeyri-sabit hava şəraiti davam edir. Aveler bölgəsində hazırda güclü qasırğa və yağan güclü yağış nəticəsində 19 nəfərin öldüyünün xəbərini aldıq. Almanya'nın məşhur tətil yeri sayılan Eiffel bölgəsində də bənzər vəziyyətlər yaşanır. Bu barədə Alman polisi xəbər verib. Məlumatda bildirilir ki, bölgədə bir çox insan evlərinin damında qalıblar, bəzi evlərin isə uçma təhlükəsi var, onlar xilas edilməyi gözləyirlər. Almanya'nın Köln şəhərində 72 yaşlı qadının və 54 yaşlı kişinin cəsədləri zirzəmidən tapılıb, onlar boğularaq ölüblər. Polis hələ də 70-dən çox insanın axtarışının davam etdiyini bildirir. Ölkənin xüsusi xidmət orqanları, yanğın söndürmə briqadası, polis, təcili yardım xidmətləri ölümcül təhlükənin hələ də davam etdiyini vaxtaşırı xəbərdarlığını verirlər. Hazırda Almanya'da 135 mindən çox insan elektrik enerjisiz qalıblar, çünki yağan güclü yağışlar səbəbindən elektrik stansiyaları suyun altındadır. Texniki işçilər isə hazırda həmin yerlərə yolların bağlı olduğundan gedib çata bilmirlər. Belçikanın Lir əyalətində də bənzər vəziyyət yaşanır. Təcili yardım xidmətləri evlərin zirzəmisindən 50 yaşlı kişinin cəsədini tapıblar. 22 yaşlı digər bir evdən də bir nəfərin öldüyünün xəbərini aldıq. 15 yaşlı qızın isə axtarışları hələ də davam edir Belçikada. Niderlandın da Belçikaya və Almanyaya həmsərhəd olan bölgələrində güclü yağış nəticəsində bənzər vəziyyətlər var və artıq ötən həftənin sonundan başlayan güclü leysan səbəbindən Cənubi Limburg əyalətində bir neçə şəhər və kəndlərdə daşqınlar yaşanıb, çaylar məcrasından çıxıb və bütün çaylarda artımlar var. Bundan başqa hazırda Falkenburg bölgəsində, Niderlandda xəbər almışıq ki, qida təminatı ilə bağlı problemlər yaşanır, çünki həmin bölgəyə gedən magistral yollarda su basqını nəticəsində bağlanıb həmin yollar, suların altında qalıblar. Şimali Brabant, Limburgdakı A2 magistral yollarının bir hissəsi suyun altındadır. Ona görə də qida məhsulları daşıyan yük avtomobilləri Falkenburg'a gedib çata bilmirlər. Bu barədə məlumatı da həmin bölgənin bələdiyyə sədri özü verib. Alman əyalətlərində də çox kritik, bayaq dediyim kimi, vəziyyət hələ də davam edir. 12 ölü, 112-dən çox insanın yaralı olduğu bildirilir. Fövqəladə hal elan olunub. Belçikanın Maastricht yaxınlığındakı şəhərlərdən keçən kəndlərdə isə çox pis vəziyyət var. 140 ev boşaldılıb hazırda. Həmin yerdə orada da qırmızı kod alarmı verilib. Bundan başqa xəbər verdiyimiz kimi, Niderlandda da dediyim kimi, vəziyyət çox kritikdir Almanya və Belçika sərhəddində. Bu arada xatırladım ki, Meş çayı məcrasından çıxıb və daşqınlar başlayıb. Meş çayının töküldüyü Almanyanın bir sıra çayları, o həmçinin Aysel çayı, hazırda mən Aysel çayının sahilindəyəm. Gördüyünüz kimi arxamdan da görünür, çox ciddi şəkildə artım var. Bu da yaz aylarında əslində son dərəcə nadir hallarda rast gəlinən bir haldır. Ölkənin xüsusi xidmət orqanları, hər üç ölkənin, Niderlandın da, Belçikanın da, Almanyanın da xüsusi xidmət orqanları əhaliyə vaxtaşırı xəbərdarlığını davam edir. Hazırda Niderlandın bəzi bölgələrində, daha çox da ortasında yağışların yağacağı, daha çox yağacağı gözlənilir və qırmızı kod alarmı elan ediləcək. Bəzi bölgələrdə isə bu kod alarmı narıncı rəngdədir. Bütün bunlara baxmayaraq insanlara panik olmamağı tövsiyə edir xüsusi xidmət orqanları. Hələ ki, xilas etmə briqadaları Almanyada da, Belçikada da və Niderlandın da həmin bölgələrə sərhəd olan yerlərində, əyalətlərində öz işlərini davam etdirirlər. Xilas edilməyə məhkum olan insanları xilas etməyə çağırırlar, gücləndirilmiş iş rejimində işləyirlər və bundan sonra da xəbərlər yeniləndikcə sizə ən yeni xəbərləri verməyə davam edəcəyik. Çünki ölü sayılarında və itkin düşənlərin sayılarında hər saat yeniliklər baş verir. Bizi izləməyə davam edin, çünki Real
ən real xəbərləri sizə çatdırmağa çalışır. Hələlik məndən bu qədər. Görüşərik.